Zeytun bağları yağı, təbiətimizin sovqatı. Özünü yorğun hiss edən insanlara mütəxəssislərin tövsiyələrindən biri də xurma yeməkdir. Mütəxəssislər insanların xurmanı yalnız Ramazan ayında istehsal etmələrinin düzgün olmadığını bildiriblər. Beynimizin fosfora ehtiyacı olduğunu bildirən mütəxəssislər bu fosforun da xurmada olduğu üçün il boyu istehlak edilməsini tövsiyə edirlər. İnsan özünü yorğun hiss edəndə, xüsusilə beyin yorğunluğu yarananda xurma yeməlidir. Xurma əsəb sistemi üzərindən olduqca faydalıdır. B1-B2 vitaminlər ilə zəngindir ki, bu vitaminlər də sinir sistemində sakitləşdirici xüsusiyyətə malikdirlər. Xurma öskürəyə, bəlğəmə və döş ağrılarına müsbət təsir edir. İsti yay günlərində həddən artıq su və yağlı yeməklərin istehlak edilməsinin səbəbindən ishal və qusma halları yaranır. Bu zaman bədəndə duz, su, kalium və natrium itirilə bilər. Bütün bu ünsürlər xurmada toplanılıb. Hazırda xərçəng xəstəliyi ölüm hallarında ilk pillələrdə yer tutmağa başlayıb. Davamlı olaraq xurma yemək xərçəng xəstəliyini tutulmanın ciddi dərəcədə qarşısını alır. Həmçinin tünd rəngli meyvə, tərəvəz və qili meyvələrin yeyilməsi məsləhətdir. Bununla bərabər xurma prostat xərçəngi müalicəsində də istifadə olunur. Xurma həmçinin gözəllik ünsürü kimi də istifadə edilir. Xurmanın çərdəyi əvvəl yandırılır, sonra gözə çəkilərsə həm kiprik uzanmasını, həm də göz qapaqlarına müsbət təsir edər. Bununla yanaşı, xurma yemək gözləri qüvvətləndirir və nurlandırır. Gecə körlüğünün qarşısını alır. Süd vermə dövrlərində olan analara süd miqdarını artırmaq məqsədi ilə xurma tövsiyə olunur. Bədəndəki pis xassəli xolesterini azaldır, bədənin tarazlığını təmin edir. Dostlar, sonda videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.